Deməli, əvvəla çox xoşuma gəldi. Hekayələri də oxudum. Çox ləzzətli, çox belə sadə, uşaq qəlbindən gələn, eyni zamanda da yaşına görə də dolğunluğu olan, hətta biraz yaşından da müsbət mənada böyük, dolğunluğu olan, düşüncə daşıyan, elə adam böyük olsan da, məsələn, adamı düşündürür ki, uşaq nədə diqqət eləyib, elə şeylər var, böyüksən, sənin diqqətindən yayınır. Çox əla, çox əla. Mən bu kitabı elə sözün hər iki mənasında sağlam salih övladın övlad kitabının övladı hesab edirəm. Həm müəlliflər ana baladır, həm də elə mən düşünürəm ki, kitablar da ana baladır.